Azərbaycanda 534 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb, 304 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargahdan məlumat verilib. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 5 nəfər vəfat edib. Hazırki dövrədə ölkəmizdə 16.424 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 9.026 nəfər müalicə olunaraq sağalıb, 198 nəfər vəfat edib. 7.200 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Bugün 7.106 koronavirus testi aparılıb.